Hello everyone, herkese salamlar. 5-ci ingilis dili dərsliyinin növbəti dərsini keçirik. Unit 12, Lesson C, 12-ci bölmə, 3-cü dərs. Dərsimizin adı A Present from Friends, dostlardan hədiyyə. Birinci tapşırığa baxırıq. Look at the picture and answer the question. Şəkilə baxın və suala cavab verin. Why do you think the children are sad? Siz uşaqların nə üçün qəmgin olduğunu düşünürsünüz? Deyə bilərik, they are sad. Because Jack is going back to his country. Onlar qəmgindirlər, çünki Jack öz ölkəsinə geri qayıdır. İkinci tapşırığa baxırıq. Listen to the children and check your answers. Uşaqları dinləyin və cavablarınızı yoxlayın. Gəlin, uşaqları dinləyək. Track 78. Jack is going back to England next month. Let's buy a present for him. That's a good idea. Let's buy a chess set for Jack. He loves playing chess. But he has got one. How about buying a book about the Azerbaijani culture? I was at his house. He has many books about the Azerbaijani culture. Let's buy a photo album. We can put all our photos in the album. I think Jack would like to have one. Do you agree with me? I agree. It is a good idea. I don't mind it. İndi isə gəlin dinlədiyimiz söhbəti oxuyaq və tərcümə edək. Jack is going back to England next month. Jack gələn ay İngiltərəyə geri qayıdır. Let's buy a present for him. Gəlin ona hədiyə alaq. That's a good idea. Bu yaxşı ideyadır. Let's buy a chess set for Jack. Gəlin Jack üçün şahmat seti alaq. He loves playing chess. O şahmat oynamağı sevir. But he has got one. Lakin onda artıq biri var. How about buying a book about Azerbaijani culture? Azərbaycan mədəniyyəti haqqında kitab almağa nə deyərsiniz? I was at his house. Mən onun evində olmuşam. He has many books about Azerbaijani culture. Onun Azərbaycan mədəniyyəti haqqında çoxlu kitabları var. Let's buy a photo album. Gəlin, foto albom alaq. We can put all our photos on the album. Biz bütün bizim şəkillərimizi alboma qoya bilərik. I think Jack would like to have one. Mən düşünürəm ki, Jack bunu istəyər. Do you agree with me? Siz mənimlə razısınız? I agree. Mən razıyam. It's a good idea. Bu yaxşı fikirdir. I don't mind it. Mən buna qarşı deyiləm. Yəni, mən də razıyam. Üçüncü tapşırığa baxırıq. Listen again and answer the question. Yenidən dinləyin və suala cavab verin. Choose A, B or C. A, B və ya C variantlarından birini seçin. Gəlin sualımızı oxuyaq. What do they agree to buy? Onlar nə almağa razılıq verdilər? Baxırıq variantlara. A variantında chess set, yəni şahmat seti göstərilib. B variantında foto albom. C variantında isə Book about Azerbaijani culture, yəni Azərbaycan mədəniyyəti haqqında kitab göstərilib. Demək, mətnimizdən bilirik ki, onlar nə almağa razılıq verdilər? Əlbəttə ki, foto albom almağa razılıq verdilər. Deyə bilərik, they agree to buy photo album. Dördüncü tapşırığa baxırıq. Pay attention to the bold phrases from the conversation. Match them to the rules. Demək, söhbətdə bizə müəyyən ifadələr verilib ki, biz onları qaydalarına uyğunlaşdırmalıyıq. Birinciyə baxırıq. How about buying a book? Kitab almağa nə deyərsən? Biz bu cümləni nə zaman istifadə edirik? Variantlara baxaq. We use it to ask if a person thinks the same. Biz bir şəxsin eyni cür düşünüb-düşünmədiyini öyrənmək üçün bundan istifadə edirik. Əlbəttə ki, bu deyil. We use it to say that we agree. Biz razılığımızı bildirərkən bu ifadədən istifadə edirik. Bu da deyil. C variantı, we use it to ask about a person's idea on something. Bir şəxsin bu haqdakı fikirlərini öyrənmək üçün biz bu sualı veririk. Demək, birinciyə C variantı uyğun gəlir. İkinciyə baxırıq. I don't mind it. Mən buna qarşı deyiləm. Biz bu cümləni nə zaman istifadə edirik? Olacaq. We use it to say that we agree. Biz hər hansı bir şeydə razılığımızı bildirərkən bu cümlədən istifadə edirik. Demək, B variantı uyğun gəlir. Üçüncüyə baxırıq.
Do you agree with me? Sen benimle razısın? Bu cümleni ise we use it to ask if a person thinks the same. Bir şəxsin bu haqda eyni cür fikirləşmədiyini öyrənmək üçün bu sualı veririk. Demək, A variantı da üçüncüyə uyğun gəlir. Keçək növbəti səhifəmizə. Beşinci tapşırığa baxırıq. Read the conversation and choose the correct word. Söhbəti oxuyun və düzgün sözü seçin. Then listen and check your answers. Sonra dinləyin və cavablarınızı yoxlayın. Gəlin baxaq. Jack is going back to England next month. Jack gələn həftə İngiltərəyə geri qayıdır. Let's have a party for him. Gəlin onun üçün şənlik düzəldək. That's a good idea. Bu yaxşı fikirdir. How about invite or inviting some guests? Qonaqlar dəvət etməyə nə deyərsiniz? Burada hansı sözdən istifadə edilir? Əlbəttə ki, inviting. How about inviting some guests? I think it's a good idea. Mən düşünürəm ki, bu yaxşı fikirdir. We can invite Jack's parents too. Biz həmçinin Jack'ın valideynlərini də dəvət edə bilərik. We can buy a cake. Biz tort ala bilərik. I don't mind or agree it. Mən buna qarşı deyiləm deyərkən, biz hansından istifadə edirdik? Əlbəttə ki, mind-dan olacaq. I don't mind it. But first, we need to speak to our director. Lakin ilk öncə biz direktorumuzla bu haqda danışmalıyıq. I'm agree or agree with you. Burada hansı ifadə işlənəcək? Olacaq əlbəttə ki, I agree with you. Mən səninlə razıyam. Və gəlin dinləyək və cavablarımızı yoxlayaq. Track 79. Jack is going back to England next month. Let's have a party. That's a good idea. How about inviting some guests? I think it's a good idea. We can invite Jack's parents too. We can buy a cake. I don't mind it. But first, we need to speak to our director. I agree with you. 6-cı tapşırığa baxırıq. Work with your classmates. Sinif yoldaşlarınızla birgə işləyin. Imagine your friend is moving to a different country. Elə təsəvvür edin ki, bir yoldaşınız fərqli bir ölkəyə köçür. You want to buy him or her a present. Siz ona hədiyə almaq istəyirsiniz. Discuss the pictures below and choose one. Aşağıdakı şəkilləri müzakirə edin və birini seçin. Use the phrases in exercise 4. Çalışma 4-dəki ifadələrdən istifadə edin. Gəlin ilk öncə şəkillərə baxaq. A t-shirt with Azerbaijani flag. Azərbaycan bayrağı olan köynək. A cup with special words. Xüsusi sözlər yazılmış fincan. A photo frame. Şəkil çərçivəsi. A book about different countries. Müxtəlif ölkələr haqqında olan kitab. Burada isə ifadələr göstərilib. How about? Kimisə fikrini öyrənən zaman istifadə edirik. Cavabında isə I agree with you. Mən səninlə razıyam deyə bilərik. Və yaxud da Do you agree with me? Sən mənimlə razısan. I don't mind it. Mən buna qarşı deyiləm. Bu ifadələrdən istifadə etməliyik. Məsələn, mən bu şəkildə yazmışam. Siz də bu şəkildə yaza bilərsiniz. Let's buy a t-shirt with the Azerbaijani flag tonight. Gəlin Günaya, üstündə Azərbaycan bayrağı olan köynək alaq. But she has too many t-shirts. Lakin onun çox köynəyi var. What about a cup with special words? Xüsusi sözlər yazılmış fincana nə deyərsiniz? She has got one. Onda artıq biri var. Let's buy a photo frame. Gəlin şəkil çərçivəsi alaq. I think she loves traveling books. Mən düşünürəm ki, o səyahət kitablarını sevir. What about a book about different countries? Müxtəlif ölkələr haqqında olan kitaba nə deyərsiniz? Do you agree with me? Siz mənimlə razısınız? I don't mind. Mən qarşı deyiləm. Keçək bugün olan sonuncu tapşırımıza. Find grammar mistakes. Qrammatik səhvləri tapın. Birinciyə baxırıq. I am agree with you. Mən səninlə razıyam. Buradakı səhv ondan ibarətdir ki, razılığı bildirən zaman to be-nin şəxsindən istifadə etmirik. Olacaq, I agree with you. İkinci, I'm not mind it. Mən buna qarşı deyiləm deyərkən, biz to be-nin şəxslərindən yox, do köməkçi fiilindən istifadə edirik. Olacaq, I don't mind it.
Üçüncü, how about have a party? Şənlik düzeltmeye ne deyirsiniz? Şənlik təşkil etmeye ne deyirsiniz? Burada isə have yox, having işlənməlidir. Dördüncü, are you agree with me? Sən mənimlə razısan? Yenə də burada Tobinin şəxsi yox, do köməkçi feil işlənməlidir. Do you agree with me? Bugünlük də dərsimiz bu qədər. İzlədiyiniz üçün təşəkkür edirəm. Goodbye.